Dostlar, hamıya salam, hər vaxtınız xeyir olsun. Fudu Futbol kanalındasınız, xoş gəlmisiniz. Yenidən qarşınızdayım. Bugün biz Barcelonadan danışacağıq, Real Madriddən danışacağıq. Onların Çempionlar Liqasında göstərdiyi bərbad oyunlardan danışacağıq. Ümumiyyətlə La Liga komandaları bu həftə altın qoydu. Heç belə gözləmirdim. Amma ilk öncə Barcelona və Real Madridin La Liqadakı vəziyyəti və keçirdiyi oyunlar haqqında az da olsa məlumat vermək istəyirəm. Başladıq. Deməli, hər iki Grand 11-ci turda öz evində rəqiblərini qəbul etmişdi. Barcelona öz evində Elche ilə, Real Madrid isə Valencia ilə qarşılaşırdı. Real Madrid Valencianın üstündən keçdi. Zərrə qədər belə əziyyət çəkmədi, tərrətmədilər. Çox rahat, çox belə easy qələbə oldu, relax, yəni mırtdaşırdılar. Bir oyunda Carreras raket atırdı. Ona görə bu oyun haqqında danışmağa zaman ayırmaq düzgün olmazdı. Barcelona'nın oyunu haqqında da çox danışmaq istəmirəm. Bildiyiniz kimi Barcelona'nın zədəlləri Piketdədir. Oyuncu tapa bilmirik oynatmağa. Elche ilə oyunda Barça üçün bir o qədər də asan olmadı, amma bəziləri deyirdilər ki, Barça asanlıqla Elche'nin öhdəsindən gələcək. Xeyr, bu belə olmayacaqdı və doğrudan da belə olmadı. Barça çətinlik çəkdi oyunda. Fermin Lopez haqqında da danışacağım inşallah. Fermin Lopez hal-hazırda pik vəziyyətdədir. Çox underrated bir oyuncudur. Təəssüflər olsun ki, günümüzdə futbol camiyyəsi, jurnalistlər olsun və yaxud digər ekspertlər olsun, Fermin Lopez'i bir o qədər də qabartmırlar. Doğrudan da Fermin Lopez mənə görə hal-hazırki mövsümün ən underrated oyuncusudur. Barcelona və Real Madrid 11-ci turda xal itirmədən tura yekun vurdular və 12-ci turda hər iki Grandın çətin səfər oyunları var. Barcelona Celta səfərinə yollanacaq, Real Madrid isə Rayo Vallecano səfərinə yollanacaq. Hər iki komandanın çox çətin oyun gözləyir La Liqanın 12-ci turu çərçivəsində və elə düşünürəm ki, iki komandadan biri və yaxud hər ikisi belə bu oyunlardan xal itirə bilər. Real Madriddən də, Barcelonadan da mən xal itkisi gözləyirəm. Ən əsası Real Madriddən gözləyirəm, çünki Rayo Vallecano Real Madridə qarşı çox aqressiv futbol oynayır, çox əzimli futbol oynayır və mən belə düşünürəm ki, Real Madrid Rayo Vallecano səfərindən xal itirəcək. Və mənim təxminim bərabərlikdir. İnanmıram ki, Real Madrid məğlub olsun. Bu oyun 1-1 və yaxud 2-2 hesabla bitə bilər. Barcelona'dan xal itkisi gözləyirəm, çünki Barcelona qeyri-stabil oynayır. Demək olar, məntiq yoxdur oyunda. İndi biz bu haqda danışacağıq. Çox qabağa getmək istəmirəm. Başlayaq Çempionlar Liqası haqqında danışmağa, dostlar. Çempionlar Liqası ilk oyunumuz Liverpool Real Madrid. Xabi Alonso. Oyundan öncə bildiyiniz kimi Xabi Alonso mətbuat konferansda bildirmişdi ki, biz Enfieldda məşq etmək istəmirik və etməyəcəyik. Çünki bizi 200 kamera çəkir. Bizim taktik gedişlərimizi oğurlayarlar, bizdən nəsə götürərlər. Doğrudan deyəcəm, açıq olacam. Mənim burada Xabi Alonso'ya qarşı heç bir aqressiyam yoxdur, antipatiyam yoxdur. Oyuncu kimi də sevmişəm, məşqçi kimi də bəyənirəm. Amma belə hərəkətlər yersizdir, biraz düşüklüydür. İnciməyin məndən Real Madrid azarkeşləri. Məntiqsiz bir açıqlamadır. Okey. Enfieldda məşq etmədiniz. Nə oldu sonu? Nə oldu sonu? Hansı taktik yenilənmə, hansı belə bir taktika göstərdiniz bu oyunda? Nə oldu? Heç nə baş vermədi. Bildiyimiz ötən mövsüm ki, Ancelotti Real Madridin gördüyü biz. Və onu da nəzərinizə çatdırım ki, hal-hazırda Liverpool da ideal formasında deyil. Liverpool da bir o qədər də yaxşı formada deyil. Və leş Liverpoola qarşı siz demək olar heç nə də bilmədiniz. Buna açıq danışmaq lazımdır. Hamı məncə bunu gördü. Amma Xabi Alonso'nun belə bir iddiası, belə bir artistlik bir o qədər də düzgün bir şey deyildi. Yəni nəyə görə? Enfieldda məşq etsəydiniz güya nə olacaqdı? Etmədiniz məşq. Sizi heç kim görmədi. Sizin o möhtəşəm taktiklərinizi heç kim görmədi. Nə oldu sonu? Yəni deyirəm, heç nə də bilmədiniz. Real Madrid oyunda ilk təhlükəli vəziyyəti 44-cü dəqiqədə yarada bilmişdi. 44-cü dəqiqədə. İlk hissədə Courtois
Yəni bilmirəm də adam Liverpool'la oyunda prime açır, adamın içinə nə bilim Neuer girir oradan, Yaşın o biri tərəfdən girir, Kurt nə bilim Oliver Kahn bu tərəfdən girir. Adam başqa bir level açır. Buradan Liverpool azarkeşlərini təbrik edirəm. Real Madrid azarkeşlərinə isə səbir diləyirəm. Doğrudan da mənə görə bu oyunda Arne Slot'un ən böyük və ən düzgün seçimi Andrew Robertsonu əsas heyətdə oynatması idi. Bildiyiniz kimi hal-hazırda Liverpoolda Kerkes əsas heyət oyuncusudur. Amma Kerkes hal-hazırda bir o qədər də Liverpoolun sisteminə uymur. Hələ ki o Slot'un qoyduğu futbolu anlaya bilmir. Slot'un futbolunu öyrəşməyib və mən oyundan öncə demişdim ki, əgər Slot bu səhvi etsə, Liverpool üçün çox çətin olacaq. Mən düşünürdüm ki, Slot əgər nəsə doğrudan da qanırsa, bacarığı varsa, beyni varsa, Andrew Robertson oynatmalıdır. Elə də oldu və Liverpoolun cinah müdafiəçiləri Andrew Robertson və Conor Bradley möhtəşəm oynadılar, super. Yəni ümumiyyətlə Liverpoolun heyətində hamı yaxşı oynayırdı. Bunu danmaq olmaz, amma Andrew Robertsonla Bradley prime, wow, möhtəşəm oynadılar. Vinicius buradadır. Yox, Vinicius burada deyil. Vinicius Bradley'nin cibindədir. Vinicius çox belə xaraktersiz oyuncudur, inciməyin məndən. Yəni bəyənmədim bu insanı. Real Madriddə elə bir oyuncu yoxdur ki, ona nifrət edim. Amma bir nəfərdən başqa. Vinicius Junior'dan başqa. Doğrudan da nifrət ediləsi bir oyuncudur. Xaraktersiz bir oyuncudur. Və düzün deyim, onu kiminlə müqayisə edə biləcəyimi belə bilmirəm. Anlaya bilmirəm oyuncunu. Yəni, oyuncu kimi söz də deyə bilmərəm. Vinicius möhtəşəm wingerdir, möhtəşəm hücumcudur. Yəni, driblinglər, texnikalar, komandanı daşıması, komandaya verdiyi o təsir danılmazdır. Mən bunu dana bilmərəm. Yəni, Vinicius'un Real Madriddə əməyi çox böyükdür. Amma bir xarakter olaraq, bir kişi xarakter olaraq Vinicius bir qəpiklik adam deyil. İnciməyin məndən Real azarkeşləri. Və mən gördüm ki, Vinicius'a kapitanlıq sarğısı verirlər. Mən araşdırdım bunu. Deməli, Vinicius Real Madridin 4-cü və yaxud 5-ci kapitanıdır. İndi orada oyuncular vardı, yadımda qalmadı. Yəni, Real Madrid kimi komandanın Vinicius kimi kapitanı olmamalıdır. Bilmirəm, indi fikirlərimlə razısınız yoxsa yox. Fikirlərinizi şərhdə yazın, oxuyun, baxın məndə. Bəlkə mən səhv düşünürəm. Bəlkə Vinicius Raul kimi bir xarizmaya sahibdir. Casillas kimi bir alifalığa sahibdir. Nə bilim, Ramos kimi iradəyə sahibdir. Biz onu görmürük Vinicius'da. Amma mənə elə gəlir ki, Real Madrid kimi böyük bir komandanın Vinicius kimi kiçik bir xarakterli kapitanı olmamalıdır. Yenə də bunu Real Madrid rəhbərliyi bizdən daha yaxşı bilir. Seçim özlərinindir. Amma bunu onlara yaraşdırmıram. Ümumiyyətlə, mənə görə Xabi Alonso bu oyunda əvəz etmələrdə çox böyük səhvlərə yol verdi. 80 dəqiqə Arda Güləri oynatmaq məncə biraz düzgün bir addım deyildi. Yəni Arda Güler əla formadadır. Mbappe ilə anlaşması arasında olan o ximiya öz sözünü deyir. Amma Anfield elə bir yerdir ki, Arda Güler səviyyəsində olan futbolçu hələ o tempə öyrəşməyib. O aqressiv səslərə, o belə atmosferə öyrəşməyib və o atmosferdən çıxa bilmir. Və biz bunu hiss elədik, gördük. Və 80 dəqiqə Arda Güleri oynadıb Rodrigo'nu Kamavingan yerinə salmaq biraz düzgün qərar deyildi. Tam başqa bir strategiya seçə bilərdi Xabi Alonso. Amma Xabi Alonso mənə görə əvəz etmələrdə uduzdu. Əslində Slot da əvəz etmələrdə gecikmələrə yol verdi. Yəni mənə elə gəlir ki, Gakponu və Chiesa'nı daha tez oyuna salmaq olardı. Misal üçün Salah 70-ci dəqiqəyə kimi oyunda yox idi. Nə qədər top itkisinə məruz qaldı, nə qədər səhv ötürmələr etdi. Yəni doğrudan da faydalı iş əmsalı doğrudan da yox idi bu adamda. Bərbad oynayırdı Salah 70-dən sonra. Artıq Carreras yorulandan sonra Salah özünə gəldi və artıq sağ cinahda özünü göstərməyə başlamışdı. Və Liverpoolun yaratdığı epizodlar, Liverpoolun yaratdığı təhlükəli məqamlar həddindən artıq çox idi. Yəni Courtois yenidən deyirəm, bu oyunun qəhrəmanı idi. Courtois olmasaydı azı hesab bir 3-0 olardı. Azı deyirəm. Yəni bu Liverpool Real Madriddə bunu elədisə, yəni görün Liverpool öz formasında olsa, öz prime'ında olsa nələr edərdi. Belə, yəni Liverpool azarkeşdən yenidən təbrik edirəm. Gözəl oyun oldu. Və bir də penalti epizod haqqında danışmaq istəyirəm.
penalti, əl. Gəlin UEFA-ya və yaxud FIFA-ya, bilmirəm ona kim baxır, bir təklif göndərək, bir məktub yazaq. Gəlin bu futboldan əl qaydasını silək. Əl qaydasını ləğv edək. FIFA oynuyorsunuz da hər halda. Mən özüm FIFA oynayanam. Yəni FIFA deyəndə FC 26. Orada nastroykalarda nə bilim əli söndürmək olur, sarı kartı söndürmək olur, hakimin oyunu idarə etmək olur, yüngül olur, orta və yaxud ağır dərəcəyə qoymaq olur. Gəlin bunu da ləğv eləyək futboldan. Əl oyunu olmasın. Voleybol oynayaq futbolda. Qardaş, bir nəfər çıxsın ortaya, başa salsın bizə ki, bu əl qaydası nə olan bir şeydir. Yəni yeni əl qaydası, yeni tətbiq olunan əl qaydası nə olan bir şeydir. Chouameni'nin əl epizodu. İlk növbədə birinci hakim tərəddüd edirdi ki, bu cərimə meydançasının içərisində olub, yoxsa çölündə olub. Hamımız gördük ki, bu içəridə olub. Okey. Bəs niyə penalti verilmədi? Təbii əl epizodu idi. Bu epizod Real Madridin qapısına yox, onun rəqibinin qapısına olsaydı, əlbəttə ki, siz tam başqa şey deyəcəydiniz. Deyəcəydiniz ki, yox, bu penaldır, 100% penalti, 100% penalti. Amma bəzi Real azarkeşlərə elə ağıllı danışırlar ki, mən əsəbləşirəm. Təbii əl epizodudur, təbii əldir, nədir? Qardaş, heç bilmirsən, sən nədir? Barsa Levante ilə oynayanda Balde'nin əlinə top dəymişdi, Balde əlin belə saxlamışdı. Yazıq maksimum çalışdı ki, əlini yığışdırsın, amma yığışdıra bilmədi tam olaraq. Hakim penalti təyin etdi. Həmin epizod Marseille ilə Real Madrid oyunu arasında olmuşdu. Militao'da hakim penalti təyin etməmişdi. Ötən mövsüm 4-3'lü El Clasico'da 1 metrdən top Chouameni'nin əlinə dəyir. Dedilər məsafə yaxındır, bu penalti deyil. Okey, razılaşdıq buna. Həmin oyundan sonra Real Madrid öz evində Real Sociedadla oynadı. Top havada uçurdu. Axırda gəldi Real Sociedadın oyunçusunun əlinə dəydi. Çox belə bespantov epizoduydu. Hakim götürdü 11 metrlik cərimə zərbəsi verdi. Bu necə olur? Başa düşə bilmirəm mən. Fərqli qərarlar, amma eyni epizodlar. Bu necə olur? Və yaxud fərqli qərarlar və yaxud eyni qərarlar, amma başqa komandalara qarşı. Bu necə olur? Bu nə ayrı seçkilikdir? Mən əminliklə deyirəm sizə. Real Madridin yerində Juventus olsaydı, Real Madridin yerində Inter olsaydı, Real Madridin yerində Barcelona olsaydı, hakim 11 metrlik cərimə zərbəsini təyin edəcəkdi. Bu o demək deyil, yəni Real Madrid hakimləri alır, hakimlərlə işləyir. Mən onu demək istəmirəm. Mən onu demək istəyirəm ki, hal-hazırda Real Madridin o PR-ı, Real Madridin o statusu hakimləri qorxuzur. Çünki Real Madrid TV olsun, Real Madridin rəhbərliyi olsun, o qədər hakimlərə təzyiq göstərir ki, artıq hakimlər də Real Madriddən qorxur ki, sən Allah bulanın zibili məndən uzaq eləyin, başım ağrımasın mənim. Açıq danışacağım. Bu günə kimi danışmırdım, amma bunu deməyə məcburam. Brugge, Barcelona. Nədən danışam, hardan başlayım, heç özüm də bilmirəm. Okey, anlayıram, komandada zədəlilər var, komanda yaxşı fiziki formada deyil, Flick nələrisə edə bilmir hal-hazırda, xaos var. Bunu anlayıram. Amma Brugge'dən belə rahat 3 top buraxmaq birinci növbədə gülüncdür, ikinci növbədə biabırçılıqdır. Doğrudan da biabırçılıqdır. 2-3 ötürməyə rahat şəkildə no-name oyuncular Barcelona'ya belə qollar vurursa, bu biabırçılıqdır. Bunu bizə Paris Saint-Germain edə bilər, bunu bizə Real Madrid edə bilər, bunu bizə Liverpool edə bilər, bunu bizə Bayern edə bilər, bunu bizə City edə bilər. Amma Brugge edə bilməz. İndi mən Brugge'nin də əməyini aşağılamaq istəmirəm. Gözəl komandadır, döyüşkən komandadılar, halal olsun. Okey, əl çalıram. Amma qarşılarındakı Barcelona'dır. Çox rahat, çox profesional, necə deyirlər onlar? Elə rahatlıqla pressingi yarırdılar, elə rahatlıqla 2-3 ötürməyə təkbətək qalırdılar qapıçı ilə. Çox rahat, çox. Bu artıq müdafiə problemi deyil, bu artıq sistematik bir problemdir. Biz atırıq müdafiəçilərin üstünə ki, Inigo yoxdur, o yoxdur, bu yoxdur. Artıq mən buna fikir verirəm ki, bu sırf olaraq artıq müdafiəçilərin adına bağlı olan bir problem deyil. Okey də, yəni bu müdafiəçilərlə sən Paris Saint-Germain'in qabağına çıxıb yeyə bilərsən.
Anlayıram. Real Madridin qabağına çıxıb nəsə uduza bilərsən. Okey. Amma Brugge'nin qabağına sən bu müdafiələrlə uduzmağa haqqın yoxdur. Yəni biz Araujo soxuruq, nə bilim Garcia onu deyirik, Kubarsiya bunu deyirik. Amma yəni Brugge'nin oyunçuları o deyil ki, bu oyunçular gəlib olan qabağından yesin. Deməli sistematik problem var. Deməli problem başqa yerdəndir. Offside taktikası başqa bir taktikadır. Ötən mövsüm keçirdi bu taktika, indi keçmir. Nəsə ləngimə var. Rəqiblər çözüb bu taktikanı. Amma başqa problemlər də var burada. Yarım müdafiə ilə müdafiə arasında olan o kommunikasiya çox zəifdir. Anlaşma demək olar sıfıra bərabərdir. Sıfıra bərabərdir. Və Flick öz mətbuat konferansında bildirdi ki, biz öz sistemimizdən əl çəkən deyilik, biz Barcelonayıq, biz buna davam edəcəyik, belə başlamışıq, belə də gedəcəyik. Mən Flickə heç bir söz deyə bilmərəm. Flick mənim ürəyimdir, canımdır, ciyərimdir. O bilir, o işin bilir. Okey, zədəlləri gözləyirəm mənə. Görək zədəllər gələndən sonra nələr baş verəcək. Amma yenə də deyirəm, bu oyunda bizim qalib gəlməyimiz üçün zədəllərin burada olması bir o qədər önəmli deyildi. Bir o qədər də önəmli deyildi. Balde Rafinhasız oynaya bilmir. Balde Rafinhasız oynaya bilmir. Elə bil ki, Rafinha olanda Balde açılır, yəni cinahda boş mövqelər tutur, qaçır, sprinti ilə qaçır. Amma Rafinha olmayanda Balde elə bil, nə bilim kimdir? Kimin nümunə çəkim mən? Bilmirəm kimin nümunə çəkim, özünüz yazın. Yazın ora kim olur. Bir dənə yazın özünüz görək kim olur. Pedri. Deməli bu komandada Pedri olmasa müdafiədən topu hücuma aparan oyuncu olmayacaq. De Jong möhtəşəm işlər görür, möhtəşəm formadadır. De Jong ən stabil oyuncularımızdan biridir. Amma De Jong Pedrisiz belə oynaya bilmir. Deməli bu Pedri olmasa biz batdıq. Yenə də deyirəm, Pedri olmasa biz Real Madridə qarşı bata bilərik. PSG-yə qarşı bata bilərik. City-yə qarşı bata bilərik. Amma Brugge-yə qarşı yox. Yəni Brugge ilə oyunda Pedri'nin olması önəmli deyil. Sən Casado ilə, De Jongla, Ferminlə, Olmo ilə nəsə eləməlisən və rahat qələbə qazanmalısan. Sən ilk növbədə qələbə qazana bilmədin. İkinci növbədə çox çətin bir oyun oldu. Özünü yordun. Və səni çətin Celta səfəri gözləyir. Kunde. Qardaşım, anlayıram. Məşq eləyirsən. Bədən yığmısan. Kələ boyda olmusan, maşallah. Gözdəyməsin. Kaçqa basırsan, əla. Biz də məşq edirik, indi başını buraxmışıq. Gələk biz də başlayaq. Ayda, məşq deyəndə dəli oluram mən. Neysə. Amma qardaşım sən Mr. Olimpiya yarışına hazırlaşmırsan, Yəni bu boyda şkaf olmağın nə mənası var? Əgər sən o şkaflıqdan istifadə edə bilmirsənsə, o fizikadan istifadə edə bilmirsənsə. Kunde bəli, bir o qədər də sürətli oyuncu deyildi, bir o qədər də ləng oyuncu deyildi. Amma hal-hazırki Kunde'nin fiziki formasına baxanda görünür ki, adam əməlli başlı çəki artırıb. Yəni əzələ kütləsini artırıb. İstər-istəməz əzələ kütləsi artanda insanda onun sürəti azalır. Yəni məsələn Adama Traore ilə onu müqayisə eləməyin. Burada genetikada söhbəti var. Yəni genetika öz sözünü deyir. Ona görə adam şişib qaça bilmir. Yəni dalın tərpədə bilmir adam. Yəni cəhdini itirib. O sürətini itirib. Mən başa düşürəm, indi fiziki forma okey, əla, amma da belə də yoxdur. Yəni əgər o fiziki forma sənin futbol oynamağa, o bədən sənin belə gözəl performans göstərməyə və mane olursa, tüpürələr elə bədənə. Futbol oyna. Mənə lazımdır sənin kaçqa basmağın ki, qaqon sinəyə 200 ilə işləyir, nə bilim 150 ilə işləyir. Lazımdır o. Hal-hazırda Fermin möhtəşəm formadadır. Fermin çox gözəl oynayır, çox əla oynayır. Okey, əl çalıram. Sevirik Fermini. Fermin Elche ilə də oyunda möhtəşəm oynadı. Brugge ilə də oyunda pis oynamadı. Asist oldu, zərbələri oldu, topu daşıyırdı, irəlidə nəsə aktiv idi. Amma Fermin də bir zəif cəhəti var. Fermin 60-cı dəqiqədən sonra batırır. Yəni tam olaraq 90 dəqiqə oynaya bilmir. Adam çatdırmır. Onu da qınamıram. Olmo çox pis formadadır, bərbad. Lewandowski yoxdur. Ferran Torres heç olmasa müdafiənin arxasına qaça bilir. Ağlı yoxdur, beyni yoxdur, sürəti var. Amma Lewandowski leşdir, leş. Adam söz də deyə bilmir buna.
Hələ bir dəfə yadıma gəlir, bu yaxınlarda çöldə idi dostumdan. Bir dənə dostumuz yaxınlaşdı bizə. Qardaş bilmirəm indi baxır bizə yoxsa baxmır. Mənə gəlib sual verir ki, səni izləyirəm, bəyənirəm, çox sağ ol. Amma Lewandowskiyə dediyin sözlərlə razı deyiləm. Niyə elə deyirsən? Adam Bayerndə əfsanə olub. Deyirəm dostum, Bayerndə əfsanə olub. Bayerndəki Lewandowski ilə Barsadakı Lewandowski bərabərdir. Adam yaşı çoxalıb, indi o futbolu oynaya bilmir. Yəni Lewandowskiyə hörmətimiz böyükdür. Çox gözəl işlər görüb. Yəni adam ən çox qol vuran 3-cü futbolçudur dünyada deyəsən. Yəni indi tam siyahını bilmirəm. Amma yaş sözün deyir də, hal-hazırda Barsa səviyyəsində bir komandanın Lewandowski kimi hücumçu olmamalıdır. Ad olaraq bəli, Lewandowski kimi hücumçu olmalıdır. Status olaraq, ad olaraq elit hücumçu olmalıdır. Amma fiziki forma cəhətdən, hal-hazırki vəziyyəti cəhətdən əlbəttə ki, Lewandowski kimi hücumçuya ehtiyacımız yoxdur. Bizə daha gənc, daha cəld, daha perspektivli hücumçu lazımdır. Və şayələr yayılıb ki, Barcelona Harry Kane ilə maraqlanır. Yəni belə çıxır ki, Bayern top səviyyəli hücumçunu alır, onun qanını soğurur orada, onu istifadə edir dibinə kimi, sonra soxur onu bizə. Lewandowski-ni belə elədilər. Okey də Lewandowski elə bir oyuncudur ki, o yaşında oynaya bilərdi. 55 milyona soxdular onu bizə, 45 milyona soxdular. Elə deyəsən Lewandowski-ni deyəsən hansısa bir məbləği Bayernə deyəsən tam ödənilməyib, dəqiq bilmirəm. İndi Harry Kane ilə də bunu eləmək istəyirlər. Harry Kane-in 30-dan yuxarı yaşı vardı, 30-31 yaşı var deyəsən, dəqiq bilmirəm. Harry Kane nədir başımıza dönüm? Okey, Harry Kane də yəni top class hücumçudur, ona söz yox. Yəni onu dana bilmərəm. Amma bu komandaya elə bir hücumçu lazımdır ki, uzun müddətli perspektiv üçün, gələcəkdə qurulan komanda üçün bu proyektə uyğun bir hücumçu olsun. Uzun müddətli bu komandanın heyətində qalsın və əsas heyət hücumçusu olsun. Alvarez kimi, nə bilim, daha gənc hücumçu ola bilər. Yəni bu dəqiqə Alvarezdən başqa ağlıma heç kim gəlmir. Ötən çıxışlarda Vlahovic demişdik. Bəli, o da gəncdir, amma top klass hücumçu deyil. Alvarez oturar bu komandaya. Yəni okey, Haaland'ı götürək. Erling Haaland gəlib bizdə nəsə eləyə bilər, cavandır. Yəni uzun müddətli perspektiv üçün proyektdə salıb onu mərkəzə qoymaq üçün güclü hücumçu lazımdır və bunlar bizə uyğundur. Amma sən Harry Kane-lə maksimum 2 və yaxud 3 il oynaya bilərsən və Harry Kane sənin üçün Lewandowski deyil. Harry Kane Lewandowski kimi 35-36 yaşında prime oyununu oynaya bilməyəcək. Bəli, Lewandowski 34, 35, 36 yaşında ideal oynuyordu. Yəni ideal deməyək, okey də, yəni oynayırdı. Bildirmirdi ki, yaşı çoxdur. Amma sən bunu bilmirsən, Harry Kane-də bu olacaq yoxsa yox. Harry Kane-lə 31 yaşı var. Biz bilmirik gələn mövsüm onda necə olacaq vəziyyət. 33 yaşında necə olacaq vəziyyət. Harry Kane də bura gəlib 1 illik müqavilə imzalamayacaq. Azı 3 illik müqavilə imzalayacaq və sən ona astronomik maaş verəcəksən. Dəyər o bizə yoxsa yox? Əlbəttə dəyməz. Gənc hücumçu almaq lazımdır ki, bu hücumçu ilə biz nəsə edək. Azı bir 7-8 il, bir 9 il. Son günlər sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində belə bir şayələr yayılıb ki, güya ki, Hansi Flick öz köməkçilərinə bildirib ki, mövsüm sonunda komandadan ayrılacaq, komandadan gedəcək, artıq dözmür, ürəyi partlayır, deyir, tüpürün belə yaşayışa, həyat qısa dəyməz qıza. O hələ demir, o deyir ki, həyat qısa dəyməz Barsaya. Onu da anlayıram, başa düşürəm. Amma deyilənlərə görə bu sadəcə olaraq şayələrdir, fake məlumatlardır. Flick belə bir şey deməyib. Yəni bunu danıb belə deyək. Amma o məsələ var, deyir, od olmayan yerdən tüstü çıxmaz. Əgər artıq belə şayələr ortaya çıxırsa, deməli nəsə bir qığılcım var. Və əgər Flick getsə bu komandadan çox pis olaram. Həddindən artıq, yəni motivasiyadan düşərəm. Yəni özümü belə sarsıntılı hala salaram da belə deyim. Çünki Flick'i çox sevirəm və mənə görə Flick çox alfa bir məşqçidir və Flick'ə şans verilməlidir. Flick qalmalıdır. Bunu Barsa rəhbərliyi məncə məndən də yaxşı bilir. Amma adama yazığım gəlirdi oradan da. Adam minimal resurslarla işlər görür demişdim mən. Adam minimal resurslarla işlər görmür. Adam cındırskoy resurslarla iş görür. Açıq deyəcəm, inciməyin məndən. Yəni bu minimal resurs da deyil bu. Minimal resurs, nə bilim, Chelsea-də ola bilər. Hal-hazırda pulları var, amma oyuncular o qədər keyfiyyətli deyil. Minimal resurs, nə bilim, United-dədir. Minimal resurs, nə bilim, indi Inter-də ola bilər.
minimal resurs nə bilim başqa komandalarda ola bilər. Amma burada minimal resurs deyil. Burada artıq cındırskoy resursdur. Yoxdur adam əlində oyuncu. Yoxdur. Yoxdur. Kimdən oynasın? Yenə deyirəm, Gerard Martinlə, Casado ilə. Casado yəni qəşəng oyuncudur, okey, əla, döyüşən oyuncudur. Amma yəni Barsa levelində deyil də oyuncu. Oyuna baxanda hiss olunur o. Adamı da qınamıram. Ümid edirəm ki, Flick getməz. Çünki Flick getsə onun yerinə kim gələcək? Yenə də məşqçi tapılmalıdır. Başqa sistem olacaq. Və top kluba yaraşmır ki, 2 ildən bir məşqçi dəyişsin. Yaraşmır top kluba. Şans verilməlidir. Gözlənilməlidir. Transferlə də kömək olunmalıdır. Desəm ki, Flickə 200-300 milyonluq transferlər olundu. Flick bundan istifadə edə bilmədi. O başqa məsələ. Amma bu adama sən nə etmisən ki, bu adamı indi nəsə tələb edəsən? Əlbəttə tələb eləməklərə üzləri yoxdur. Adam özü getmək istəyir. Onu qovan da yoxdur. Yəni başları üçün deyil onu qovmaq. Amma adam özü getmək istəyir. Bezib bəlkəmdə. Anlayıram o. Nə qədər stres olar, nə qədər təzyiq olar. Mediadan təzyiq var, nə bilim, azarkeşlərdən təzyiq var, rəhbərlikdən də bəlkəm təzyiq ola bilər. Amma hansı əsaslarla? Bu adama nə şərait yaratdınız? Heç bir şərait yaratmadınız. Yenə deyirəm, Atxot Rashfordu gətirdiniz. Sağ olsun oynayır. Müdafiədə adam yoxdur. Bir dənə adamın ulduz elədiyi, seçdiyi özəl bir adam var idi. Inigo Martinez, onu da yola saldınız. Neynəsin bu adam? Neynəsin? Flick ürəksən, ürəklərdəsən, sevirik səni. Cristiano Ronaldo. Cristiano Ronaldo çox pis quşlayıb. İnciməyin məndən Ronaldo fanatları. Belə deyim, qaydaq bir 5-6 il əvvələ, daha biraz çox. Mən Ronaldonu deməyim ki, sevirdim, amma Ronaldo çox böyük hörmət qoyurdum və hörmətlə yanaşırdım. İndi də yanaşıram əslində, amma sadəcə olaraq bəzi nüanslara görə gözümdən düşməyə başlayıb. Ronaldo mənə görə çox böyük bir hücumçudur, böyük bir oyuncudur. Möhtəşəm karyerası var, möhtəşəm işləri var. Yəni, dəhşət bir şeydir. Mən bunu danmıram, dana da bilmərəm. Amma Cristiano Ronaldo'nun son çıxışına baxdım. Hansısa bir verilişdə öz fikirlərini bildirib Dünya Kuboku haqqında və dünyanın ən yaxşı oyuncusu haqqında çox absurd fikirlərlə yadda qaldı. Doğrudan da yəni Ronaldo kimi oyuncuya yaraşdırmıram. Bu artıq özgüvən deyil, bu artıq egoizmdir. Bu artıq Messi'yə olan nifrətdir. Bu özgüvən deyil. Özgüvən tam başqa bir şeydir. Ronaldo bildirib ki, 7 oyunluq bir kuboka görə mən ən yaxşı olmağı seçmərəm. Nə deyib? Yəni 7 oyunluq kuboka görə kimsə yaxşı olmur və yaxud pis olmur. Mən onsuz da yaxşıyam. 7 oyunluq kuboka görə. Amma 2021-ci ildə sən tam başqa bir şey deyirdin. 2021-ci ildə sən deyirdin ki, bu kuboku qazanmaq üçün hər şeyimi verərəm. Hər şey oynayaram, canımı verərəm, oramı verərəm, buramı verərəm ki, bu kuboku gətirim ölkəmə. Yəni, mən açıq deyirəm, problem ölkədə deyil. Yəni, mən baxan kimi bilirəm ki, problem, yəni məqsəd ölkə deyil. Onu ölkəyə gətirmək deyil. Məqsəd o öz içindəki o boşluğu doldurmaqdır ki, mən ən yaxşı statusuna sahib olum. Belə şeylərin ən yaxşı statusuna sahib ola bilmərsən. Yenə deyirəm, mən Ronaldonu çox istəyirdim. Yəni, hörmət qoyurdum. Ən yaxşı oyunculardan biri kimi görürdüm. Amma Goat deyil. Goat təkdir, Messi'dir. Və bunun paxıllıqla heç bir aidiyyatı yoxdur. Bəziləri deyir ki, kişiyə paxıllıq eləməz. O gün bir dənə TikTok'a qabağıma Nareska çıxıb, video çıxıb, bir dənə qaqaşda güya mənim videomu edit edib, güya Ronaldo Messi söhbətində. Kişiyə paxıllıq eləməz. Nə dəxli ya? Mən Messi'nin oyununu görən adamam. Mən Ronaldo paxıllıq eləyə bilərəm səncə? Mən Messi'nin oyununa baxıb orqazm yaşayan adamam, belə pis çıxmasını. Mən Ronaldo'nun oyununa baxıb paxıllıq çəkə bilərəm ki, ayda bu Messi də yoxdur. Qardaşlar, yəni futboldan anlayışan adam, yəni simpatiya başqa bir şeydir. Sənin simpatiyan Ronaldo ola bilər, bu başqa məsələ. Əlbəttə ki, sənin simpatiyan Ronaldo'ya varsa, sən onu Messi'dən güclü biləcəksən. Bu normal bir haldır. Bunu 5 yaşlı uşaq da bilir. Amma sən realistik baxırsansa futbola, sən adekvatsansa, əlbəttə bilirsən ki, Messi başqa leveldədir. Statistikaları görsədilər ki, Ronaldo ən çox qol vuran oyuncudur. Qardaşım, ən böyük elə statistikası bir dənə o statistikada qabaqdadır da, başqa heç nədə qabaqda deyil.
Yəni Ronaldo deyir ki, bir dünya kuboku ilə ən yaxşı ola bilmərsən. Əgər bu məndə yoxsa, bu demək deyil ki, mən ən yaxşısı deyiləm. Onda bu məntiqlə, əgər Lionel Messi ən çox qol vuran oyuncu deyilsə, bu demək deyil ki, o ən yaxşı deyil. Deməli, okey, az qol vurub Ronaldodan, amma bu onun əməyini aşağılamır. Bir adam orada dünya kubokunu heçə sayır, amma biz burada deyirik ki, Ronaldo Messi'dən çox qol vurub. Necə olur bu? Anlamadım mən. Yəni adam deyir ki, dünya kuboku ilə ən yaxşı ola bilmərsən. Amma biz burada deyirik ki, Ronaldo əgər çox qol vurubsa, deməli Messi'dən daha yaxşıdır. Amma orta statistik qollara baxsaq, orta statistik oyun başına vurulan qollara baxsaq, Messi Ronaldodan üstündür. Keçirtdiyi oyunlara baxsaq. Adama deyirik ki, yəni adam Messi, Lionel Messi Ronaldodan 150-160'a yaxın az oyun keçirib. Nə dəxli var bunun, nə dəxli var? Necə nə dəxli var qardaşım? Necə nə dəxli var? Oynayar da deyir. Okey də ki, Ronaldo karyerasını indi bitirsin bugünkü günümüzdə. Messi də 160 oyunu oynasın, o kompensasiya eləsin 160 oyunu. Gəlib keçəcəkdi onu. Sən əgər nəyisə ölçürsənsə, bərabər ölçsə, oyun sayına görə də ölçsə. Hansı mövqedə oynadıqlarına görə ölçsə. Simpatiya başqa şeydir, bunu mən izah edirəm sizə. Simpatiya başqa şeydir. Mənim simpatiyam Puyola daha çoxdur, nəinki Ramosa. Amma mənə görə Ramos Puyoldan daha güclü müdafiəçidir. Bu tam başqa bir şeylərdir. Simpatik olmaq başqadır, realistik olmaq başqadır. Və mən bayaq bunu demədim. Ronaldo Messi'dən qızıl topda geri qalanda qayıtdı dedi ki, qızıl top önəmli deyil. Burada qaydaları mən qoymuram. Burada mən heç bir rol oynamıram. Kiminsə əli var bu işdə. Kimsə əli qata bilər bu işə. Əsas qızıl butsudur. Yəni qızıl butsunu alan adam özü eləyir. Qol vurur, sübut edir ki, mən hamıdan yaxşıyam. Heç kim buna qatışa bilməz. Səs vermə yoxdur, bir şey yoxdur. Çox qol vur, qalib gəl. Messi gəldi qızıl butsla da keçdi Ronaldonu. Adam dedi ki, qızıl buts heç bir əhəmiyyət kəsb eləmir. Yəni belə şeylərlə Ronaldo heç vaxt yaxşı olmayacaq. Ən yaxşı olmayacaq. Çox belə uşaq tipində yanaşır. Yəni mən yaraşdırmıram bunu. Messi'nin belə bir çıxışını görmüsünüz ki, nə vaxtsa qayıdıb deyə ki, Ronaldo kimdir? Mən onun yanında canavaram, mən quatmənəm. Amma halbuki Messi biraz daha egolu olsaydı o cəhətdən, daha belə o empatik olmasaydı, biraz özünü daha çox ön plana çıxarsaydı, hal-hazırda bəlkə Messi Ronaldodan danışan yox idi. Messi öz qoyunluğu oldu ki, özünü çox sakit apardı. Messi öz harda sual verirdilər, mənlə Ronaldo başqa səviyyədə, yəni biz başqayıq, onlar başqadır. Məzələn, Messi özü bilmir ki, o hansı səviyyədir, Ronaldo hansı səviyyədir. Yenə deyirəm, ronaldonu aşağılamaq istəmirəm. Amma yəni belə uşaq danışanda adamın gözündən düşür. Vallah. Elə şey olar. Özgüvən də buna özgüvən deyirsən sən. Bu özgüvən deyil, bu artıq yəni bəhanədir. Yəni bəhanə uydururam ki, belədir. Yəni Messi gələn il Dünya Kubokunu yenidən qazansa, deyəcək ki, yaxşı oyuncudur ki, 3 dəfə Dünya Kubokunu qazanıb. Nə bilim. Ronaldoya buradan səbir diləyirəm. Ronaldoya buradan onu arzulayıram ki, inşallah yaxşı olar. Quat statusunu əldə edə bilməsə də, dünyanın ən yaxşı hücumçu statusunu məncə əldə eləyər. Qalyadorun əldə eləyər. Quat təkdir, başımıza dönür. Messi başqa bir oyuncudur. Yəni, burada söhbət qoldan getmir, asistdən getmir. Baxırsan oyuna həzz alırsan, dincəlirsən, deyirsən ki, belə zordur. Yəni, ləzzət edir adam. Həzz verir sənə oyunu. Yəni, elə oyuncular təkcə Messi deyil. Yəni, çox oyuncular var ki, oyuna baxırsan, həzz alırsan. Kayf alırsan. Yəni, deyirsən ki, mən bu oyuncunu hər gün görmək istəyirəm, oyuna baxmaq istəyirəm. Yəni, mən bunu özümə ideal biri görürəm. Qol vurmaq o deyil. Önəmli bir şey deyil qol, yəni qol aşağılamıram. Amma yəni, adam o boyda qızıl topu ön plana qoymur, biz burada qoldan danışırıq. Nəysə, öpürəm hamınızı. Keyfinizi pozmayın, Barsa azarkeşləri, hər şey yaxşı olacaq. Real azarkeşləri siz də pozmayın. Real böyük ehtimalla 8-liyə girəcək Çempionlar Liqasında, amma Barsa da hələ sual altındadır. Çünki Chelsea ilə çətin oyun var. Chelsea-də qanın qaraltdılar burada. Halal olsun Qarabağa. Qarabağa azarkeşlərini təbrik edirəm. Barsa Chelsea oynayacaq. Real kimlə oynayacaqdı? Yadımdan çıxdı. Okey. Öpürəm hamınızı. Nəysə, gecəniz xeyrə, sabahınız xeyir. İndi sizin baxma saatınız asılıdır. Buenas noches. Visca Barça, Visca Catalunya.